Yaşat Fondunun dəstəyi Müdafiə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin birgə təşkilatçılığı ilə Türkiyədən Azərbaycana həkim heyəti gətirilib. Heyətin tərkibində ortoped, beyin cərrahı, ümumi cərrah və digər ixtisaslı həkimlər var. Artıq bu günləri təxminən 100-ə yaxın ağır yaralımızın ümumi müayinəsi həyata keçirilib. Qarşıdakı günlərdə bu proses davam etdiriləcək və həkim rəyi əsasında əgər qazilərimizin ölkə xaricində müalicə olunması zəruri ehtiyac yaranarsa tərəfimizdən qazilərimizin ölkə xaricinə göndərilməsi təmin ediləcək. Türkiyədən gələn yüksək ixtisaslı həkimlər 3 gün ərzində vətən müharibəsində ağır yaralanmış 150-dən çox hərbi qulluqçunun müayinəsini həyata keçirəcək. Buraya qazilərimizi görmək üzrə Yaşat Vakfının daveti üzərinə gəldik. Burada qazilərimizi, doktorlarımızla bərabər dəyərləndirdik. Bərabər qarşılıqlı fikir alışverişində bulunduq. Artıq bir neçə yaralı hərbiçinin müalicəsinin Türkiyədə davam etdirilməsi qərarı alınıb. Snayper güləsi ilə yaralandım. Müalicə almaq üçün hərbi hospitalına gəldim və bu gün də Yaşat Fondu tərəfindən, Türkiyədən gəlmiş həkim heyəti tərəfindən biz müayinə olunduq və qərar qəbul olundu ki, 25-i Yaşat Fondunun dəstəyi nəticəsində biz Türkiyədə müalicəmizi davam elətdirək. Məndə minomet yarası idi, minometlə məni vurmuşdular, qəlpələr girmişdi ayağıma, oturaq sinir sistemindən təmiz zədələnmiş parçalamışdı 80%. Yəni ayağımı basa bilmirdim, ayağımı hiss edə bilmirdim. 4 dəfə əməliyyat keçirmişəm, hal-hazırda axırıcı əməliyyatından sonra demək olar ki, uğurlu əməliyyat keçirmişəm, ayağımı yavaş-yavaş tərpədə bilirəm, hiss edirəm və travma almışdım, kəllə beyin travması. Lal olmuşum qısaca, danışa bilmirdim. Mərkəzi hərbi hospitala aldığım müalicələrdən sonra Allaha çox şükür danışığım düzəldi, bir də ayağım qaldı. O da yavaş-yavaş inşallah zamanla düzələcək. Hal-hazırda bu hospitalda yatır, ağır yaralıdır, başından ağır yaralanır. Yaşat Fondu tərəfindən bugün Türkiyədən həkimlər gəlmişdi, yoxladılar. Bütün nə müalicə işi var deyir, tam normal şəkildə olunur. Tam müharibəsində Allahın istiqamətində yaralanmışam sağ budumla. Həkimlərimiz tərəfindən müalicə alındım. Türkiyə həkimlərlə baş keçirdi bizim həkimlərlə bir yerdə. Türkiyə gedib müalicəmi davam etdirmək üçün Türkiyəyə gedəcəm. Bizim uşaq burada yatır xəstə, başdan qəlpə alıb. Başındakı qəlpə çıxıb yaxşı olsun inşallah. Tezliklə inşallah xəstələrimiz qalxar ayağa. Xatırladaq ki, Yaşat Fonduna müraciət etmək və fondun fəaliyyəti ilə tanış olmaq üçün yaşat.gov.az portalı istifadədədir. Həmçinin fondun 8110 çağrı mərkəzi fəaliyyət göstərir.